Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz iki düz xəttin üçüncü düz xəttlə kəsişməsindən alınan bucaqlardır. Deməli, dərsi əvvəlcə də videoda izahlamışdım. Burada da biraz çalışmalara baxaq. Deməli, ABC düz xətləri güccü kəsişirlər deyə şəkildə. Bu kəsişmiş düz xətlər içərisində birinci də deyir ki, AB düz xətlərinin C kəsəni ilə əmələ gətirən. Deməli, burada bizim kəsənimiz C-dir. Kəsənimiz C-dirsə, daxili çarpaz bucaqlar olur burada 8-lə 9, yəni hərəsi C-nin bir üzündə olmalıdır. 6- ilə 12. Xarici çarpaz bucaqlar isə olur. Bucaq 7- ilə bucaq 10, bir dənə də bucaq 5 ilə bucaq 11. İkincisində deyir ki, B və C düz xətlərini A kəsəni. Deməli bu səfər kəsərimiz A-dır. Kəsənimiz A olarsa, daxili çarpaz olur A-nın içəridə həm də müxtalif tərəflərində olanlar 4 ilə 10, 2 ilə 9 daxili çarpazdır. Xarici çarpaz 1 ilə 12, 3 ilə 11. Burada belə olur. 3-cü Üçüncü, 3-cü səndə deyir: A və C düz xətlərinin B kəsəni ilə əmələ gətirdiyi uyğun bucaqlar. Deməli, A və B A və C düz xətləri də B kəsəndir burada. Deməli, A və C düz xətlər B kəsəndisə, kəsənlə əmələ gələn uyğun bucaqlar olur: 2 ilə 6, 1 ilə 5, 4 ilə 8 və bir dənə 3 ilə 7. Bu oldu çalışma 1-imiz. İndi çalışma 2-də deyir ki, verilmiş şərtlərə uyğun olaraq deməli deyək bucaq 4, konkurentdir. Bucaq 5 olarsa, deməli bunların belə olduğunu isbat edin. Deməli bunu isbat eləmək üçün burada bizə nə lazımdır? Əsas bilməli lazımdır. Bilmək lazım olan şey bunla ibarətdir ki, deməli əgər 2 dənə bucaq bir-birinə bərabərdirsə Məsələn, 4 ilə 5 bir-birinə bərabərdirsə, 3 ilə də 6 buların qonşularıdır. Qonşuları da bir-birinə bərabər olmalıdır. Biz bilirik ki, 3 ilə 4 da qonşudur, 5 ilə 6 da qonşudur. Ona görə də elə bunu isbat eləmək üçün bir şərtmə demək olar ki, əgər bucaqlar özləri bir-birinə bərabərdirsə, deməli buların qonşuları da bir-birinə bərabərdir. Qonşu bucaqların cəmi isə 180 dərəcədir. Burdan alırıq ki, burada var ki, yan yəni özləri bərabər olan bucaqlar qonşu bucaqlardır bucaqları da bir-birinə bərabərdir. Burada deməli 8 dənə bucaq alınır. 8 dənə bucaqdan 4 dənəsi kör, 4 dənəsi içəcə. İci bucaqlar bir-birinə bərabərdir, kör bucaqlar bir-birinə bərabərdir və iti bucaqlarla da kör bucaqların cəmi 180 dərəcədir. Çalışma 3-də deyici, şəkil 4-də, yəni bax bu şəkildə Burda şəkil verib bizə. Şəkil 4də bucaq 295-dir, bucaq 1 314-dür. 1-lə 4-ü tapın. Bucaq 295 dərəcədsə 1-lə 2 qonşu bucaqdır. Deməli 1-i tapmaq üçün 180-dan 95-i çıxıram. 85 dərəcə. Bucaq 3-ü də verib 114 dərəcə. 1-lə 3-lə də 4 qonşu bucaq olduğuna görə, baxın, 3-ün 4 qonşudsa, deməli qonşu bucaqların cəmi 180 dərəcədir. 4-ü tapmaq üçün də 180-dan 114-ü çıxıram, qalır 66 dərəcə. İkincisində deyir ki, həmin çalışma ikinci sində 1-dən 3-ün cəmi 195-dir. Deməli 1-dən 3-ün cəmi 195-dir. 1 2 3 4 hamısı bir yerdə 360 eləyir. 360-dan da 195 çıxaraq bu 2-ni 4-ün cəmini 165-i tapmış oluram. Üçcüdə deyir ki, 4-dür 2-ni çıxanda 30 qalır. İndi bu o deməkdir ki, bir o biri ndən 30 dərəcə böyükdür. Onda 2-ni götürürəm x dərəcə, onda 4 olur x + 30 dərəcə bucaq 1 ilə bucaq 2 qonşu olduğuna görə bucaq 1 bərabərdir 180 - x. Bucaq 3 də bərabərdir 180 - 4-cü dərə, bucağın dərəcəsi, yəni x + 30. Bunu da mötərizəni açıb sadələşdirəndə 150 - x qalır. İndi bizə də deyilir ki, bucaq 1 - bucaq 3-ü tapın. 1-in yerinə 180 - x, 3-ün də yerinə 150 - x yazıb bunları bir-birindən çıxanda eləyir 30 dərəcə. Yəni 2 dənə bucağın fərqi 30 dərəcədirsə, bunların qonşularının da fərqi 30 dərəcə olur. 4-üncüsündə də yenə eyni qaydı ilə də 4-üncüsündə də deyir ki, 3-n 2-nin fərqi 8 dərəcədir. Deməli burada yenə 2-nin x götürürəm, 3-ü də x+8 götürürəm. Burdan 1-i tapsam 180-dən x olur, 4-ü də tapsam 180-dan bu x+8 çıxıram, qalır 170-dən x. İndi bizə də 1-n 4-ün fərqi deyilsə, deməli aldığımız ifadələri yerinə yazsaq, 1-n 4-ün fərqi də 8 dərəcə olmuş olur. Deməli 3-n 2-nin 8 olduğunu verib, 1-n 4-ün də 8 olduğunu özümüz tapırıq. 4-cü tapşırıqda Deməli bilirik ki biz çalışma 4-də. Şəkil 5-dən danışır burdan. Deməli bax 1-lə 3 qonşudur, 2-yə də 4 qonşudur, ikisi. Bunlar 880-dır, bunlar da 180-dır. Deməli 4-dünün birlikdə cəmi 360 dərəcə eləməlidir. 4-dünün birlikdə cəmi 360 dərəcədir və 1-lə 4-dünün cəmini bizə tap deyir. 1-lə 4-ü tapdıqsa 2-ni və 3-ü də verib 193 1-nə 4-ü tapmaq üçün 360-dan 193-ü çıxıram, 167 dərəcə. Çalışma 5-də yenə C düz xətti, AB düz xəttlərini kəsir. 4-ü verib 71 dərəcə, 3-ü verib 102 dərəcə, 2-ni və 1-i tapın deyir. Aydındır ki, 71-in qonşusu olur 2. 2-ni necə də tapmaq üçün 180-dan 71-i çıxıram, 108. 3-ün də dərəcəsi 102-dir. 1 də 3-ün qonşusu olduğuna görə 180-dan 102-ni çıxıram, Deməli bucaq birimiz olur 78 dərəcə. 6-cı tapşırıqda yenə deyir 3-ün 4-ün fərqini 27 verib 2-ni 1-in fərqini tapın. 6-cı tapşırıqdır. Deməli burada 3-dən 4-ü çıxanda 27 qalır. Bu o deməkdir ki, 3 dərəcə 3 adlı bucaq 4 adlı bucaqdan 27 dərəcə böyükdür. 4x götürürəmsə 3 olur 27 + x. 2-ni tapanda 2 4-ün qarşısıdır. 180 - x olub Bir də 3-ün qonursubsa 180 - x + 27 bu də elə 153 - x. Burdan da 2 - 1-in aldığımız ifadələri yerinə qoysaq 180 çıxı, - x - 153 + x. Burada x-lə islah olunur. 180-dan da 153-ü çıxanda qalır 27 dərəcə. 7-ci tapşırıqsa C düz xəttidir. AB düz xəttlərini kəsiş şəkil 5. Yenə də şəkil 5-dən gəlir söhbət. 1-n 4-ün cəmi 146-dır. 2-yə 3-ün cəmini soruş. Bilirik ki, bu 4 dənə bucaq 4-ü bir yerdə 360 dərəcədir. Bayaq ki çalışmıq əsasən. 1-n 4-ün cəmi 146-dırsa, 2-yə 3-ün cəmini tapmaq üçün 360-dan 146-nı çıxıram, qalır 214. 8-ci tapşırıqda da deyir ki, burada verilmiş deməli 4 bucaqlarda 1 2, 3 və 4 dərəcə adlı bucaqların cəmi 360 dərəcədir. Və 360 dərəcədirsə, onda bunun bütöv bucağı da 360, yəni 4-ü bir yerdə 360dir. Bunun da 4-ü bir yerdə 360dir. Bu da 360-dır, bu da 360-dır. Deməli 4 dənə 360 dərəcəli bucağımız var bizim. 4 vursun 360. Bunlardan 1 2 3 4-üncüyə min çıxsam, yəni 4 dənə 360-dan 1 dənə 360 çıxanda qalır 3 dənə 360. O da deyən sözücü 1-dən başqa yerdə qalan bucaqların cəmini soruşur bizdən. 3 vursun 360 eləyir 1080. Demək, çalışmalar haqqında bu qədər. Sağ olun.